Çay-sən deyən o çayların mən əleyhinəyəm, yəni o qara çayların əleyhinəyəm. Amma mən içirəm, burada gələndə içdim, gəldim. İç bunu ilə qara gilənin ikisinin qarışığı. Burada vitamin C-dir. Bəli, siz vitamin C-nin. Vitamin C yeganə vitamindir ki, onun artıqlığı insana zərər vermir. Və bədənin də xaric olunur, depo şəklində yığılır, qalır, elə mi? Yox, əksinə. O bədəndə qalmır, dərhal, həmən gün elə ifraz olunur, çıxır gedir. Qalmır o. Başqaları var, məsələn, D vitamini var, sonra A vitamini var, onlar girişərlər, qalarlar, ehtiyat yaranırlar. Amma bunun ehtiyatı yaranmır. Onun üçün bir gündəlik qəbul eləsək? Həmin günə, buna görə də gündə C vitamini qəbul eləmək lazımdır. Aha, indi meyvələrdən danışdıq, düzü çox danışa bilərik, amma zamanımızı nəzərə alaraq sizi dəvət edirəm mətbəximizə. Çünki mətbəximizdə də masamızın üzərində sizin, belə deyək də, sifarişinizlə bir çox ərzaqlar alınıb burada ki, siz bizə göstərəcəksiniz, onları necə qəbul edəcəksiniz? Bunlar hamısı mənim gündəlik yeməklərimdir, sevimli qidalarımdır. Xüsusilə də ən zəngin olan qida üçlüyü, köktü, kök, bunda A vitamini çox zəngindir. Xiyardır, biz elə bilə sadəcə xiyarı kimi baxırıq, amma bunda çox zəngin B qrupu vitaminləri var. B qrupu vitaminləri. B1, B2, B6, B12 və s. Çuğundur isə hemoqlobini yaradan ən gözəl pərəvəzlərdən biridir. Çuğundur həm təmizləyici qüvvədir, həm də zəngin qan yaratmaq qüdrətinə malik olan bir pərəvəzdir. Lakin bunların hamısı, bayaq sarımsaq haqqında dediyim sarımsaq, bunsuz mikrobları qırmaq mümkün deyil. Bədəndə olan mikrobların atasını yandıran, bax, budur bir də ki, limon. Soğan da zəngindir, zəngindir. Bu da C vitamini ilə zəngindir. Soğanda, məsəl üçün, mən soğanı təklif edirəm ki, bir dənə soğanı bir stəkan qatığa qatıb, üstünə bir xörək qaşığı da bal qatıb, onu hər gün axşam yiyən adam heç bir vitaminə ehtiyacı qalmır. Doğruyur o. Əzib qəşək. Əzərsən, tökərsən bir stəkan və yaxud da iki stəkan xörək qaşığına, üstünə də bir xörək qaşığı bal qatıb yiyən adam, bir axşam yiyə, bir gün axşam yiyin, görün, necə gözəl olacaq, həm rahat yatacaqsınız, həm də ki, mədə bağırsaq çox rahat hiss eləyəcək özüm, həm də ki, mikroelement mənbəyidir. Bax, bu 80 illik ərzində mən, demək, həyatım 2 hissədən ibarətdə, 60 yaşa qədər mən 8 ağır xəstəliyin daşıyıcısı olmuşam, 30 il. 8 ildən üzvbəri, yəni 95-dən üzvbəri, indi gələn 20 olacaq. Mən ancaq belə yaşayıram və 80 yaşım var, çox qaça-qaça gəldim. Maşallah. Metrodan qaça-qaça gəldim bura və buradan da qaça-qaça gedəcəm metroya. Maşallah. Üzr istəyirəm, sözünüzü kəsəcəm. Emin, bir yaxından götür Rəşad müəllimin. O, bir söz var, dillərinə atarsan rəngini, o da çıxar rəngini. 80 yaşı var, üzündəki qırışlara baxın. Mənim qırışlarım manginden çoxdur. Yox, yox. Səndə də yox, Allaha şükür. Allah ömür versin, Allah sağlam ömür versin inşallah Ərşad müəllim. Mən əvvəllər o xəstə olan iləri, yəni o qədər, mən 40 yaşımda birinci qrup əlil olmuşam, təsəvvürünüzü gətirsiniz, onda mən Malaviyoj Azərbaycana qəzetində işləyirdim. Pensiya çıxartdılar məni, birinci qrup əlil kimi. O vaxt mən Allahdan özümə ölüm diliyirdim, çünki o qədər ağırlarım olurdu ki, dəhşətli ağırım. Möcüzəsini möcüzə kitabında bunları yazmışam, təsəvvürünü gətirdim. İndi onu təzədən bıraxıram, Allah qoysa, hədiyəyəniz gətirəcəyəm. İnşallah. Demək, amma indi Allaha qurban olum, deyirəm, ya Rəbbim, sən mənə 150 il ömür ver, o yaşamadığım günlərində əvəzini yaşayın birincisi. İkincisi də bu millətimizi pisvərdişlərin əlindən qutaraq. Amin, inşallah. İndi yeni kitab yazdım, rus dilində yazmışam, onun adı belədir. Formula Şəsliboqa Çelavestiva, Xoşbəxt Bəşəriyyətin Düsturu. O da təklif vermişəm ki, bütün ölkələr sağlam həyat tərzi haqqında qanun qəbul edəsinlər. İndi bu təklifimi dünyaya yayacağım, BMT-dən belə, Allahın köməkliyinə. Mənə elə gəlir ki, bir nəticəsi olacaq.
Mənim arzum, ən böyük arzum budur ki, Azərbaycanda pis vərdişlərin kökünü kəsəm. Amin, amin inşallah. Birlikdə, həmrəy olaraq. Və mən dostlarımızdan danışmaq istəyirəm. Supersun yağlarından bilirsiniz ki, ümumiyyətlə, bütün xörəklərin hazırlamasında, özəlliklə Azərbaycan Milli Mətbəxində istər duru, istər quru xörəklərin hamısının hazırlamasında Supersun yağı ideal seçimdir. Soyucudan kənarda rahatlıqla saxlayıb və rahatlıqla istifadə edə bilərsiniz. Özəlliklə, plovun hazırlanmasında ideal seçimdir Supersun yağı. Əridikdən sonra da ətrini itirmir. Supersun yeməkləriniz ləzzətli olsun. Təşəkkürlər Supersun yağına. Yod çatışmazlığını, hamımızda var yod çatışmazlığı və bunu aradan qaldırmaq üçün yodlu duz olan azərduzdan istifadə edə bilərsiniz. Süfrələrimizin bəzəyi olan salatları isə bizim süfrə mayonezlərindən hazırlasanız bizə təşəkkür edəcəksiniz. İndi reklamların vaxtıdır, amma reklamlardan sonra Ərşad bəy burada bizə qidalardan yenə də söhbət açacaq və hansı qidanı necə qəbul etməliyik? Reklamlardan sonra yenə buradayıq. Ərşad bəy, sizi alaq bura zəhmət olmasa. Mən burada çox maraqlı bir şey görürəm. Əslində, bununla təəssüflər olsun ki, demək olar ki, çox az adamın məlumatı var, bax, bu barədə. Keçi buynuzu, bəhməzi. Biz bu bitkinin özündə göstərmişik burada. Deyəsən, biraz axıb, yapışıb qabına. Biz bu bitki haqqında burada geniş məlumat vermişdik. Çıxaracam bunun qabını belə. Amma indi bəhməzindən danışacaq. Siz özəlliklə istəmişsiniz ki, burada olsun. Allah Allah! Nədir bu keçi buynuzu bitkisi və nə xeyirləri var bizə? Niyə istifadə edək bunu? Adi bəhməzdən fərqi nədir? Keçi buynuzu çox dəyərli qida bitkidir. Onun tərkibində bir çox vitaminlər var, mikroelementlər var. İnsan orqanizmi üçün lazım olan, belə deyək, elmi dildə desə, ingredient deyirlər. Onların çoxusu keçi buynuzunda var, bu bitkisində. Bəhməzlə də qatışdırıblarına görə ki, adi bəhməzdən fərqi ondan ibarətdir ki, bu bəhməz onu yaxşı saxlayır, içindəki, tərkibindəki elementlərin məhv olmasına imkan vermir. Həm də ki, bilirsiniz ki, bəhməz də tutdan yaranmış şeydir, o da qəşək şəkər sayılır, fruktoza sayılır. Ona görə də bu ikisinin birləşməsində yaxşı var. Bunu biz də, mən də öz xəstələrimə bəzən tövsiyə edirəm ki, onu qəbul eləsinlər. Həm immun sistemini yaxşılaşdırır, həm də ki, bir çox xəstəlilərin müalicəsində yaxşı nəticə verir. Bax, son zamanlar, ümumiyyətlə, belə deyək də, fəsil dəyişəndə bütün istəyir böyüklü kiçiklə hamımızı soğuk dəymələr baş verir. Bilməm, halsızlıq olur, qaytarma olur, bəlğəm yığılır. Bəlğəm yaradandan danışdınız bayaq bizə reklam dəqiqələrindən. Bəlğəmi nə yaradır və nədən istifadə eləməliyik həmin bəlğəmi çıxarmaq üçün? Bəlğəmi onu çox yaradan un, başda çörək olmaqdan un məmulatlarıdır. Çörək, makaron, vermişir, şəkər bura, paxlava, sıyıq, ondan sonra və s. Ondan hazırlanan hər şey bəlğəmin aranmasına səbəb olur. Onların da qarşısını almağın ən yaxşı yolu onları ya azaltmaq, ya da ki, heç olmasa onları salatla bərabər yemək. Əgər bax bu göyətlər, burada gözlədiyiniz göyətlər, bu tərəvəzlər, o tərəvəzlər süfrədə bol olsa, insan həm yaxşı vitamin alar, həm də ki, onun demək, o ölü qidaları qəbul eləmək həvəsi olmaz, azalar daha doğrusu. Bax, ona görə də mən məsləhət görürəm ki, bütün hallarda lazımdır ki, süfrədə bolluca meyvə olsun və bolluca tərəvəz olsun. Tərəvəzlərin də ən yaxşıları, bax, burada düzlüklərinizdir. Kök, A vitaminindən çox zəngindir, bayaq dedik. Biberin özü istiyor, istər həm göyü, həm sarısı, ən yaxşısı da qırmızısıdır. Orada demək, C vitamini ilə zəngindir. Badımcanın özündə yaxşı A vitamini var. Həm də yoddur. Həm də yod var, bəli. Yod, məsələn, sarımsaqda ən zəngin olan yoddur. Yodu zəngin olan sarımsaqdır. Sarımsaq təbii antibiotik sayılır. Bəli. Təbiində C var, yod var. Yod da var, hə. Yod güclüdür orada. Ona görə də bəzi adamlar, bəzi xəstələri mədə xorasını sarımsağın köməyi ilə, limon köməyi ilə
sağaldıram. Hı-hı. Onlar deyirlər, mənə deyirlər ki, bəs mədəm göynüyür. Mən də deyirəm ki, sən yaraya yod vuranda göynüyür, göynəmir. Deyir, göynüyür. Deyirəm, bəs o deməkdir ki, o sağalır da. Deməli, mədəyə də pis təsir eləməyini, göynətməyinə baxmayaraq, o mədə xorasını, mədə yarasını qəşək sağaldır. Xüsusilə də bu kərəvazı, bax, burada görürəm, ürəyim açılır ki, kərəviz artıq bizim həyatımıza yaxşı mənada soxulubdur. Qabaqlar biz bunu yemirdik, ancaq kərəm yerdik. Amma bu kərəviz çox, zədək, kahı. Kahını deyirəm, həm də kərəviz. Kərəviz də buradadır. Hı-hı. Bunlar ikisi də çox dəyərli qidalardır. Həddən artıq, məsəl üçün, prostat vəzində problemi olan kişilər bunlardan bir də ki, cəhvəridən bol-bol istifadə eləsə, onun o problemi həll olunur, gedər. Ərşad bəy, belə bir söz var. Deyirlər ki, arılar belə ən şirin balın zəhərli çiçəklərdə olduğunu bilirlər. Siz də bizə bu bəlğəmin, soyuq dəymənin çıxarılması üçün rekon dəqiqlərində çox maraqlı bir resept verdiniz. Bəli, resept bundan ibarətdir ki, tez bazar eləmək üçün, tez çıxartmaq üçün soğanı, yaxşı bir yekə baş soğanı şirəsini sıxın. Və ora bir xorək qaşığı bal qatın, gündə 3 dəfə için. Bu həm sinəni təmizləyir, bəlğəmi təmizləyir, bronxları təmizləyir, həm də ki, bədənə kifayət qədər yaxşı vitamin aparmış olur. Təbii ki, balda hər şey var. Mən və həyat yoldaşım ikimiz birlikdə ildə 50 kiloqram bal yeyirik. Ay, maşallah. Şəkər xəstəliyi yaratmırmı o bal? Yox, bəzən xəstələr qorxurlar, qaçırlar baldan kənar. Şəkər xəstəliyində mən də balın köməyi ilə müalicə edirəm. Şəkər xəstəliyi qənddən əmələ gəlir, qənd tozundan əmələ gəlir, konfetdən əmələ gəlir, şokoladdan əmələ gəlir, ölü qidalardan əmələ gəlir. Onları qırışdırandan sonra süfrəyə balla bərabər tutarım, xurma, ondan sonra kişmiş qurusu, qaysı qurusu, ondan sonra gavalı qurusu. Bunları düzəndə şəkər olmuş. Həm də çaylə içmək, çaylə içirsiniz, onda qəşəyən də arıqlayırsınız. Bax, bu üçlük haqqında bizə məlumat verir. Bu üçlük haqqında çox bəyək yağı reklam edirdiniz. Bu illər isə təbii yağlardır. Aha. Təbii yağlardır. Mən yağımı bunlardan alıram. Hı-hı. Yağı bunlardan alıram. Bir gün fındıq yerəm, bir gün badam yerəm, bir gün də qoz yerəm. Üçünü eyni gündə yemək olmaz mı? Üçünü eyni qaydada, eyni gündə müxtəlif vaxtlarda yemək olar. Amma çox olmaz. Məsəl üçün, mənim bir sözüm var. Deyirəm ki, hər şeyin çoxu da azı kimi pisdir. Düzdür. Ona görə də bunu, məsəl üçün, 10-15 dənə bir adamın normasıdır bir günlük. Aha. 5-8 ədəd qoz bir günün adamın norması. Amma ləpə yox, ləpə yox. Ləpəni yox, ləpəni mən tamam əleyhinəyəm. Niyə görə? Çünki bunların, xüsusilə də qozun tərkibi tamam dəyişilir. Həm də qurudulması üçün səhv eləməmsə, kükürtdən istifadə edirlər. Nədən istifadə edirlər bilmirəm, amma illə belə öz-özünə qalsa da yenə də xarab olacaq. Bunlar yenə biraz yaxşı qalırlar, badamla fındıq. Amma qoz çox qalmır, o tez həssasdır, o tez xarab olur və bədəndə zəhərləmə başlayırlar. Ona görə də mən məsləhət görürəm ki, qozu, fındığı, badamı elə qabıqlı-qabıqlı alın, saxlayın, bir yeməzdən bir sutka qabaq, qoyun suya, istansın, həmən yozun, qozu, fındığı, badamı yeyin, elə biləcəksiniz ki, bu dəqiqə ağaçdan dərmisən. İstansın. İstansın, hə, bir sutka. Elə bil ki, bax, bu dəqiqə dərmisən ağaçdan. Təzər, hələ olur. Biz adətən evdə istifadə eləyəndə yuyuruq, onu da kəməsə deyəndə deyilər, qoz fındıq yuyular, amma istanmağını bilmirdim. Hə, istan bundan sonra, Allah qorusun. Kişmiş nə qədər qəbul eləməliyik gün ərzində? Kişmiş, əgər bu dəqiqə üzüm var, buna görə də bu dəqiqə kişmişdən istifadə eləməyi məsləhət görmürəm. Elə belə çay içmək olar, əmr. Amma qışda ki, o süni üzümlər olur, ondan da kişmiş qəbul eləmək daha yaxşıdır. Ondan da ancaq çay içmək lazımdır. Elə belə gündə bir 20-30 dənə bəs eləyər. Aha. 20-30 dənə bəs eləyər. Və bizim gözəllik haqqında bir məlumatımız var. Nigar Estetik Mərkəzi haqqında məlumat verir. Daha sonra Rəşad bəyə sualım olacaq saçların tökülməsi ilə bağlı.